19-20 oktyabr tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi Bakı şəhərinin Xətai, Nizami, Nərman Nərmanov, Səbail rayonları, Sumqayıt və Gəncə şəhərinin ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. 19 oktyabr tarixində Bakı şəhərində dispers doz hissəciklərinin orta sutkalıq qatılığı norma daxilində qeydə alınmışdır. Qaz qarışıqlarından dəm qazı Bakı şəhərində 1,5 dəfə, hidrogen sulfit 2,7 dəfə, Gəncə şəhərində isə dəm qazı və kükürt qazı 1,4 dəfə sanitar normadan yüksək müşahidə edilmişdir. Bugün 20 oktyabr səhər saatları üçün avtomatik stansiyalardan əldə olunmuş məlumatlara əsasən Bakı şəhərində dispers toz hissəciklərinin konsentrasiyası norma daxilində, qaz qarışıqlarından dəm qazı 1,4 dəfə, hidrogen sulfit 3,4 dəfə, Gəncə şəhərində isə dəm qazı və kükürt qazı 1,4 dəfə sanitar normadan yüksək müşahidə edilmişdir. Təyin olunmuş digər hava keyfiyyət göstəriciləri norma daxilindədir. Bugün gün ərzində meteoroloji şəraitlə əlaqədar olaraq havada zəif çirklənmə müşahidə olunacağı ehtimal olunur.